Etibar burada. Gel Etibar. Artık bana dediler ki... Burada dayan. Etibar, elə qolla, ayaqla gəlirsən ki, vallahi adam istəmir sənə sual versin. Belə Etibar bizim həqiqətən də hər şikayətçilərimizə hörmət etdiyimiz kimi biz Etibara da hörmət edirik. Çünki o mübarizə apardı. Mən bir daha dünən dedim, bu gün də deyirəm, gəlməmişdin dünən. Yox, iki gün gəlmişdin. Kəlbəcər polisinə rəhbərliyinə təşəkkür edirik. Göstərdikləri dəstəyə də görə minnətdarıq. Bura kimi gəlmişdilər. Və bax gördülər, hamı görür ki, burada şov yoxdur, öyrətmə yoxdur. Öyrətməmişik də səni, deyə də bilərsən, öyrətmişiksə. Necə? Əlbəttə öyrətmişik. Allah canını sağ eləsin. Bir balaca deyin də, mən... Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Amma indi bir əmma var. Ola bilər ki, təbii ki, o xanımın qarşı tərəfi də ola bilər. Çünki onlar eşitdiklərindən dolayı mənə yazırlar. Deyirlər ki, onun pis vərdişləri var. Hətta mən sizə deyirəm, o gün gəlməyəndə, test yarımçıq qalanda, dedilər ki, gördünüz, qaçdı. Bu gün də sözlü yazdılar mənə. Mənə, Laliyə, gecə birdə də zəng edən olub bizim qaynaq xəttə. Təsadüfən açıb Şamrəngi, deyiblər ki, nə oldu onun testi? Bu gün də istisna olaraq biz dəvət elədik Nurəddini. Test olunacaqsan, elə indilərdə test olacaqsan, verilişin sonuna kimi o nəticəni biz təqdim edəcəyik. Vallahi, billahi, hətta mən deyərdim ki, o testi bizim əməkdaşlarımız da şahiddir. Nə çıxacaqsa o cürdə deyəcəm. Vicdanıma and olsun. Yəni, düşünməsinlər ki, gizlətlər və s. Allahımıza and olsun deyirəm. Yəni, qoy səmimiyyətimə inansınlar ki, o test real olaraq keçirilir. Gəliblər, buradadırlar. Mən Nurəddinlə sizi keçirdim. Gedin, birazdan gələcəksən, nəticəni deyəcəm. Keç. Buyurun, Nurəddin, buyurun. Görək, Etibar həqiqətən də pis vərdişlərdən istifadə edirmi? O zəhrimara qalmış o metamfetamin adı çəkilir, narkotik vasitə hər birini göstərir. Hər birini göstərir. Biz gedişatı biləcəyik. Etibar, nəticə var deyəsən. Gəl görmə Etibar bura, gəl bura. Etibar gəlir, Etibar heç nələ soruşmamışam hələ. Vallahi billahi, görsən, bayaqdan gedib gəlmişəm, o oturub orada, saxlasın orada. Test elədilərmi? Bəli. Bu günü də gördün, hə? Bəli, sizin sayənizdə, Allah razı olsun, hər birinizdə. Eşdək, var mı vərdişləri? Şükürlər olsun Allaha ki, yəni, test tərtəmiz çıxdı. Aa, onda bax, görsün, mən dedim, nə dedim ki, onda, oy, oy, dedim, heç nə olmayacaq da. Bəli, orada fərqli-fərqli testlər var idi, hər bir maddədən test elədik, hamısı tərtəmiz çıxdı. Hamısı tərtəmiz. Bəli, heç bir... Hətta 6 ay ərzində olsaydı, göstərərdi də, hətta belə deyək. Bəli, bəli, göstərərdi, amma göstərmədi. Eşq olsun. Bax, səni təbrik edirəm. Bax, budur, yazırdılar, bildirirdilər, əmin idim, həqiqətən əmin idim ki, yoxdur, yəni o sima yoxdur da bunda. Özü idmanla niyə məşğul olmuşsan daha? M1-i, hə? Mən bugün burada ayaq üstə durmuşamsa, böyük bir şeydir. Amma yaxşı olar ki, özü... Etibar, ləğv elədilər o aliment məsələsini, hə? Bundan sonra ödəyəcək də, bundan sonra ödəyəcək. Bundan sonra, o birisini ondan kompensasiya elədiniz də, o sizə verir. İstənilən vaxt Etibarın hüququ var ki, biz onu birinci gün deyəcək deyəcək, amma söz açılıb deyək, məhkəməyə vermək. Burada 3, biz baxmışıq verilişə təkrar, 3 sübut var onun əlində. Həm yoldaşının deməyə, həm də qaynananın etirafları var ki, bu etiraf daşdan keçən bir etirafdır. Və sən istənilən vaxt məhkəməyə verə bilərsən. İstənilən vaxt edin, indi daha razılaşmışıq. Birinci günü bəzi sücətlər var, verəcəm, hələ danışmağa ehtiyac yoxdur. Yəni, o sübutlar var. Əsas odur ki, Etibarın testi təmiz çıxdı. Qayıdışdan gələn Nurəddin bəy, bax, özü də dedi, ən azından Nurəddin də tanıyırlar, biz də tanıyırlar ki, orada bir saxtakarlıq olsa, üçün Nurəddin də getməz belə şeyə. Tərtəmiz dedi, müxtəlif növdə testlər keçirdik, hə, Nurəddin bir daha deyək. Bəli, fərqli-fərqli testlər keçirdik, hamısı tərtəmiz çıxdı. Şükürlər olsun. Şükür, şükür. Əyləş indi, əyləş, gözün aydın. Bir də söz deyim, mən gedə bilərəm. Gedərsən, hə. Burada sizin də sayənizdə çox sağ olun, təşəkkür edirəm hər birinizə. Yəni, böyüklər, kiçiklər burada hamı razılığa gəldi ki, yəni, bu məsələni bu formada yoluna qoyaq. Amil müəllim, mən baxıram orada onların yazdığı kommentariyalara. İndən sonra mən inanıram ki, yaza bilməyəcəklər təcrü, onlara sərt cavablar gələcək. Mən özümü qoydum qırağa, qardaşıma dedilər, mənə dedilər, anama dedilər, bacıma dedilər, olub olan olmazın sözlərini dedilər.
indi davam edelim. Onu, hə, onlar onu, yəni necə deyim? Yəni subuta yetirildi. Düşür, yox, onlara düşür. Onlar məni bu vətən uğrunda qanın töymüş atama, atama doğrudan alayıq sözlər yazırlar. O, ayıb olsun cəzas, onlara, ayıb mən onlarla barışıq, mən onlarla barışıq, mən onlarla... Kim edibsə ayıb olsun. Özləri eləyibdir. Mən onlarla barışığa razı olmuşdum burada. Mən o sözləri oxuyandan sonra ağlaya-ağlaya, gecə səhərə kimi. Onlar mənim atam o dedikləri sözlərə görə, onları ümumiyyətcə ömrümün axırına kimi, dünyada da, ahirətdə də bağışlamayacağım. Onları Allaha tapşırıram. Məndən uzaq dursunlar. Mənim atamın şəhid pulu ilə aldığım maşınımı, o mənim çörək yerim idi. Onu biz zorla, mən ondan hər gün 5 maat, 3 maat çörəyimi qazanırdım. O mənim şəxsi özümün idi. Mən ona etibar elədi. Mənim etibarımdan sui-istifadə elədi. Maşınımı da dandılar. Məni həbsə attırdılar. Burada etiraf elədilər. Bilirəm. Mən onlara görə, babaların, onların elə yalan danışdıqları şərlərə görə mən həbs yatmışam. Başa düşsün nə demək istəyirəm. Mənim orada ürəyim partlayırdı. Hər kəs bir iş görmüşdü, gəlmişdi. Amma mən heç nə eləməmişdim. Evimə də gəldilər, evimi də almaq istəyirdilər. Onlar gördü ki, mən gəldim sizin yanınıza. Ondan sonra mən zəng elədilər, təhlif elədilər ki, o şu da lazım deyil, çıxma bir də belə olar, helə olar. Yəni də o internet zad məsələsinə görə biz burada razılığa gəlmişdik. Amma o hərəkətlərindən sonra, mən yenə deyirəm, mən uşağımın alimentinə görə çıxıb burada səsin başıma atan insan deyiləm. O mənim balamdır, onun ac qalmağını onlardan milyon dəfə mən artıq ürəyim yanır ona. Mən o uşağın alimentini dödəyərdim, özüm işimdə var idi, mən onların ucbatından bu günə kimi mən evdə acsuz qalmışam, qapıdan çölə çıxa bilməmişəm, hara getmişəm, tutublar məni. Və ölkədə heç kimin başına gəlməyən məmur səhlənkarlığı deyirəm buna, altından da xət çəkirəm bütün məsuliyyətimdən. Şəxsiyyət vəzifəsini əlindən aldılar. Murad Abdullayev. O şəxsiyyət vəzifəsini Murad Abdullayev. Ədliyyə Nazirliyinə bəli, müraciətimiz var, Aqil müəllim edəcəyik, biz dayanmamışıq. Bəli, götürdülər, əsir saxlayıblar da, belə deyək, cürov saxlayıblar o şəxsiyyət vəsikəsini. Sağ olsun, elə əraziyə gedən biz buradan xahiş elədik, Kəlbəcər polislərə də getdi, iradlarını bildirdilər ki, bu qanuna ziddir, amil də düz deyir, biz də düz deyirik. Və şəxsiyyət vəsikəsini alıb verdi özünə. Heç bir qurum, bax, bir daha deyirəm, sizdən, hətta özünüz belə kiməsə şəxsiyyət vəsikəsi verərsiniz, pula falan, həm götürən, həm də siz də məsuliyyət daşıyırsa, bunu deyim. Yəni, baxın, bir saxta puldur, bir neçəsini sayıram, amma əsaslarından birini deyirəm ki, saxta pul çıxartdınsa, bir manat da belə böyük bir cinayətdir. Sən nə qədər də desən ki, əşi, bir manatdır da, heç vəkil yaxın gələ bilməz sənə ki, saxta pul verir bu ora. Məsələn, deyirəm, mənəvi baxımdan. Bu şeylərdir, şəxsiyyət vəsikəsidir, həssasdır. Biz həssasız. Görün, şəxsiyyət vəsikəsidir, ölkələr var ki, məsələn, o şəxsiyyət vəsikələrini hətta nəinki əldən belə verməyə, əldən elə verməyə də qadağa eləyir. Kiməsə şəxsiyyət vəsikəsini verə bilmərsən ki, get mənim adımdan iş gör. Buradan Murad Rızayev amma götür, həm Abdullayev, həm cəmatı şəxsən şahidlər var ki, sonuncu dəfə, indi mən hələ danışmamışam, birinci gün danışacağım. Yenə də çəkiliş qrupumuz ora gedib, Murad Abdullayev, Ədliyyə Nazirliyinin icraçısı, bu adamın yenə də təhqirlər edib bu adama qarşı, iddiaların yanında dediyin kimi şahidlərim var. İnciməsin, qoy burasını da deyim, polisin də yanında olub bu, polis də reaksiyasını verib sərt. Hər halda lazımdırsa məhkəmə qurulsun, şahidlərimiz çoxdur. Kimə güvənir, kimə arxalanır? Bahalı avtomobilləri var, Allah canlarını sağ eləsin. Qızı demişkən, atamın imkanı var dedi canlı yayında, Allah canlarını sağ eləsinlər. Biz də istəsək bu mövzunu mən deyərəm, aynla apararam. Biz sülhün tərəfdarıyıq, sülhün. Xanım gəldi bura, 4-3 dedim bayaq, əslində 4-dür. Hətta keçmiş indiki qudası, bunun qaynanasının qudası etibarən. Buradan qayıtdı ki, bəli, mənim nəvəmə də baxırır. Oğluma da baxır, hələ üstəlik mənə də baxırlar. Buradan etirazlar gəldi, cəmaat qalxdı ayağa. Pul hər şeydirmi deyəndə bəzən deyirik, heç nə deyil, əslində hər şeydir. Pulla çox işlər görənlər var, amma heç olmasa ədalətli kişi kimi işlər görmək, vicdanla görmək lazımdır. Mən bunu ümumi olaraq deyirəm. Bu sübutları mən təqdim edə bilərəm, bir imzasına baxır etibarın, amma eləmirik. Biz də istəmirik ki, bu məsələ şişsin. Heç kimin paxırını açmaq Allaha da xoş getməz də. Mən onların bildiyim paxırlarını açmıram burada. Amma onlar mənə şər atırlar. Amma sənə qarşı, sən bil ki, üzr istəyirəm, sən bil ki, mən dedim,
bu gün nə deyirəm, qoy laf arxamıza nə deyirlə desinlər. Əgər sənə qarşı şiddət olubsa qurumda, sənə qarşı, əgər sözünü işlədirəm özün üçün, amma bilirsən nə demək istəyirəm. Həm sonuncu, həm əvvəl. Bax, deyirəm yenə də, bax, onlar bu cür adamlardır. Baba, səviyyə baxımdan, hətta baba, belə bir adamlardır. Mən o cür insanların vəzifəsindən istifadə edən, bax, cılız məmurun edibsə əgər, yenə də deyirəm, şərəfində problem var. Tamam mı? Mən bir kəlmə söz demək istəyirəm. Etibar dedi ki, o şərhlərlə bağlı sənin atan elə bir uca məqamdadır ki, ümumiyyətlə, tək sənin atan yox, sənin atanın timsalında bütün şəhidləri mən nəzərdə tuturam. Onlar elə bir uca məqamdadır ki, ora yazan, üzr istəyirəm, o bəzi adamlar ki, var ki, özləridir. Bilmirəm kimdir, mən bilmirəm, o iddiada deyiləm. Yəni, şəhid adına ora nalayiq söz yazan adamların o Amil bəy deməli şərəfində, qeyrətində, ləyaqətində problem var. Aydınım ailəmdən uzaq tursunlar. Mənim nə qədər ki qohumlarım var, daimin ailəsi var, nə bilim, bacım var, hamısı ailəlidir, qardaşım var, nə bilim, bizim haqqımızda ümumiyyətcə, bizim haqqımızda danışmasınlar da. Mən onlar, qıcıq verirlər adamı, Amil müəllim. Yox, adamı gör nə qədər, indi deyirlər ki, mənə psixologumuz dedi ki, hətta belə bir rəy də verib, biraz arxaya keç. Deməli, həm uşağın, belə deyək də, qardaşıdır da, həm uşağın kartını al, atasının kartını da, şəhidliyə görə verilən çörək pulusunu, həm al xəştə, həm maşınını sat, həm apar işlət, pul vermə. Lap o işlət pul verməni indi görməmişik, belə deyək, amma bu da and içir də deyir, gətirin Quran-ı Kərim qoyun and içim ki, bir dəqiqədə mən danışıram etibar. Bunu elə və etiraf elə ki, bəli, kart qızımdadır, 80 manatın da 80 dərdi var. Yaxşı, bunu eləmişsinizsə, indi siz bir addım atın. Dediyiniz kimi, mən bunu deyim, əslində onlar bu addım atıb, saxlamayaq birinci günlə deyək. Aliment bundan sonra hesablanacaq, silindi o alimentlər. İddia, hətta baxın, kağızı mənə təqdim elədim. Murad, şikayət buradan polis gördü, polislər gəldi studiyaya, indi kənarda bizlə də çıxardaq, burada nəsə eləməyək, şov eləməyək. Gedib deyir ki, da şikayət yoxdur. Dirəşirmişlər ki, bunu həbs eləsinlər. Kağız veriblər ki, imza at, kağızı gətirdi, Aqim əlmə gördü. Kağız verilmişlər ki, imza at, nə dəxli var? Çox dəxli var. Ha, bəsdirində sizlərə görə biz niyə əziyyət çəkməliyik? Bir icra məmuru görə nə qədər həddini öz aşa ki, vəzifəsə su istifadə edək ki, bəli, Murad Abdullayev, ki sən birinci şəxsiyyət vəsqəsini kağızı da götürüb gəlib, şəxsiyyət vəsqəsini istisna halları var ki, Amil bəy bayaq dedi, dövlətin himayəsində olanda, hərbi xidmətdə olanda alınır müvəqqəti, il yarım, iki il verilir sonra. Yəni sən nə öz hesab eləyirsən ki, İnsanın şəxsi vəsiyyəsi alır. Heç onu da qoyu, Aqil müəllim kənara. Deyirəm ki, adamın buradan çəkilişdən sonra Aytan xanım, psixologumuz, polislərimiz gediblər ora. Sabunçu oldu da, sabunçu icra probasiya şöbəsində. Orada deyirlər ki, şikayət yoxdur da. Kağızı otaqda qol çəkdirmək istəyirmişlər, kağızı gətirdi bura təqdim edir ki, həbs eləsinlər təzə. Həbs eləsinlər. Bir marağın nədir? Əslində yaxşı ki, bu sülh müqaviləsi bağlandı. Əslində, onun elə bir vəkili var idi ki, burada, o danışıqlarda mən, bəli, İkram müəllim danışıqlarında mən onun otaqdaydım, yanındaydım. Yenə deyirəm ki, sevinsinlər ki, bu sülh. Sevinməsinlər, yox, burada razı deyilir. Onu demir, deyir, İkram müəllim barmaq qoysaydı, o məmur da gedirdi. Yəni, demək istəyirəm ki, amma biz qoymuşuq barmaq. Yaxşıdır ki, bu sülh mənə əll oldu. İstənən halda. Bax, elə, çox üzr istəyirəm, bax, təsadüfdən söhbət açdı, bax, budur, mən ötən gündə buna əsəbləşmişdim ki, qədrimizi bilin. Özü Allah şahidi, hamınız Allah şahidi. Siz ki, verilişdən sonra neçə saatlarda bəli, otaqda mən o şahidiyəm o danışıqlarım. Danışıqlarınız burada qalmır, buna əmin olun. Ola bilər, iki nəfər məndən narazı olsun. Deyər ki, mən çıxdım və s. bizim cinayətdə. Bax, hər dəfə deyirəm, bu dəqiqə diqqətində Axsu və Qəbələ məsələsidir ki, çox təəssüf ki, hər dəfə deyirəm ki, bağışlasınlar məni, mən heç eləyə bilmədim. Amma, yox, Qəbələ hələ yox, Qəbələ davam edir. Amma deməmiz odur ki, buna mübarizə aparıq. İkram Abdullayev, mənim otağımda bax, yığdıq ora, bura bilmədiyin şeylər var. Ver, baxdım apardığında. Otur orada, görüşəcəm sənə. Etibarı bir alqışlayaq, git. Döyüşlərdə də iştirak edib və nə idi sənin idman növün? Yunan-Roma. Ver, verin otursunlar uşaqlar. Üçüb gedərlər sonra. Məşqçi kimi işləyə bilər. Məşqçiz kimi işləmirsən, təlimsi kimi. Məşqçi kimi.
Dene imkan verip imkan ver ama çok yaxşı koy bunu da soruşum etibar. Bir de zəng gəlsə ki gəlsin bizim zalda. Özə dediğim kimi respublika birinciliyim var da. İkinciliyi de öyle o da birinciliyə beraber de neçə mükafatları var. İşte gelip çalışmak istəyirsən mi? Varsa gəlin deyə bizi izləyən idmançı qardaşlarımız və yaxud da onların ailələri bax yenə də deyirəm mən zəmanət verirəm onun tərbiyəsinə hətta o dərəcədə deyirəm. Varsa gəlsin Bakıda Bakıda da onlar da Bakıda yaşayır. Yaşayır. Varsa zəng eləsin bir tanış olsunlar, dəstək versinlər. Bir övladı da var. Yunan Roma güləşi üzrə bir qalibiyyətləri var, ikinci yeri var respublika üzrə. Hər halda inşallah bilmək olmaz bir deyişdəki etibarın yarışıdır. Durun gedək. Mən də yığıram küllü külfəti bütün ekspertləri. Tamaşaçılarla gəlirik orada. İkram həm ağlayırıq, həm baxırıq. İkram müəllim başlamalı. İkram müəllim də başla.